Salam dəyərli kanalımızın izləyiciləri, sizləri Romanuşka şəhərindən salamlayıram. Plastik boru zavodunun yaxınlığına. Sizlərə belə 2 sot torpaq sahəsinin içində 3 otaqlı, tam hazır təmirli həyət evimizi sizə təqdim edirəm. Həyət evimiz qəşəng, səliqəli, keyfiyyətli, bax beləncə materiallardan istifadə olunubdur. Evimizin üç bir tərəfinə hərəkət etmək mümkündür. Bax beləncə evimizin ətrafına hərəkət etmək mümkündür. Çöldə sanitar qovşağı, bax burada da əl damı var. Beləncə mərmərlə işlənilibdir. 3 daş kürsüdən ibarətdir. Bax beləncə qabançiklərdən istifadə olunubdur. Evimiz tam hazır vəziyyətdədir. Bax evimiz beləncə koridor sistemidir. Evimiz 3 otaqdan ibarətdir. Evimizin deməli bax burada bizim mətbəximiz var. İstilik sistemi kombidir. Qaz, işıq, su, mərkəzi kanalizasiya sistemi. Bax burada bizim beləncə bir qonaq otağımız var. Beləncə keyfiyyətli işlənilibdir. Evimiz özü üçün tikilmiş evdir. Hal-hazırda evdə yaşayış vardır. Bura bizim ikinci yataq otağımız. Bax burada bizim hamamımız. Sadəcə olaraq evin içində ayaq yolu yoxdur. Ev sahibi istəməyibdir. Ayaq yolunu çölə salıbdır. Bu da bizim üçüncü yataq otağımız. Dəyərli izləyicilər, evimizin qiyməti 75 min manatdır. Real alıcı olarsa endirim evin sahibi tərəfdən yenə də olacaq. Kimə maraqlı olsa səhifəmizə takip atsın, bəyənsin, paylaşsın ki, ehtiyacı olan qarşısına çıxsın. Sağ olun, təşəkkür edirəm. Diqqətinizə görə.